Rafael Dadaşov'un 30 ildir mənə 2000 dollar borcu var. Əgər Allahı tanıyırsa mənim pulumu qaytarsın. Bunu Big Az'a müraciət edərək adını şəhid olduğunu iddia edən İran vətəndaşı bildirib. Həmin şəxs qeyd edib ki, hadisə 30 il əvvəl Ərdəbildə baş verib. O məktubda yazıb: Rafael 30 il əvvəl İrana gəlmişdi. O vaxtlar onu burada tanıyan az idi. Mən onu görüb tanıdım və ona hörmət etdim. Onu evimdə qonaq edib mağazalardan mal aldı. Hamısını mən ödədim. Daha sonra Azərbaycana qayıdanda maşınımla sərhədə qədər yola saldım. Onda vəziyyəti yaxşı deyildi. Amma indi imkanı var. Səid bəy həmçinin pulunun dalıyca Bakıya gəldiyini də məktubunda qeyd edib. Daha sonra mən Bakıya gələrək onun evinə getdim. Səhv etmirəmsə mikrofonların birində qalırdı. Evində oturub onu gözlədim. Daha sonra gəldi, danışdıq. Dedi, başıma iş gəlib. Vəziyyətim çətindir. Pulu 10 günə qaytaracağım. Lakin məni aldatdı. Pulumu vermədi. Mən də geri İrana qayıtdım.